Hansı əlamətlər salamat qəlbə işarə eləyir? Birincisi, salamat qəlbin əlamətlərindən biri odur ki, dünyadan ayrılan bir qəlbdir o. Dünya sevgisi olmayan bir qəlbdir. Dünya sevgisindən boş olan bir qəlbdir. Dünyanın həqiqətini, faniliyini, daimi olmayacağını bilən bir qəlbdir. O qəlb başa düşür ki, bu fani bir dünyadır. Və ona bağlanmır. Bu haqda deyir Əli radiyallahu anhunun gözəl bir sözü var. Əli radiyallahu anhu deyir ki, İrtəhələti dünya mudbirətən və irtəhələtil əxirəti muqbilətən. Dünya deyir arxasını çövürüb gedir. Dünya arxasını çövürdü, getdi. Axirət isə sənə tərəf gəlir. Sənə tərəf gəlir. Və li kulli vahidin minhuma bənun. Onların hər ikisinin deyir oğulları var. Dünyanın oğulları var, axirətin oğulları var. Fəkunu min əbnəil əxirə və lə təkunu min əbnəid dünyə. Siz deyir, axirətin oğullarından olun. Dünyanın oğullarından olmayın. Fəinnə ilyəum əməlun və lə hisəb. Bugün əməl var, amma hesab yoxdur. Haqq hesab yoxdur. Və qədən hisəbun və lə əməl. Sabah isə əməl yoxdur, amma hesab var. Bu nə deməkdir, qardaşlar? Sən dünyaya nə qədər meyillənsən də, o səndən qaçır. O artıq arxasını çevirib sənə gedir. Sən nə qədər onun ardınca getsən də, nə qədər ondan əldə etsən də, bir gün o səni yarı qoyacaq və yenə yoluna davam edəcək. Sən yıxılarsan. Hara? O bir metrli, iki metrli quyuya və dünyadan aldığın cırmaqlayaraq, haram yollarla, əziyyət çəkərək, zülm edərək və s. və yaxud da ki, lap halal yollarla olsun. Fərqi yoxdur. Əldə etdiyin hər bir şeyi dünya özü ilə aparıb gedəcək. Görsən, onu deyir. Dünya arxasını çevirib gedir. Sən qalacaqsan, o gedəcək. Onun ardınca qaçma. Çünki hardasa o səni yarı yolda qoyub gedəcək. Amma ahirət isə sənə tərəf gəlir. Sən ondan qaça bilməzsən, hara qaçsan da bir gün düşəcəksən, o gəlib sənə çatacaq. Bugün əməl var, hesab yoxdur, sabah hesab var, əməl yoxdur. Bu dünya, səndən qaçan dünya, əlindən çıxacaq olan dünya, fani olan dünya gedəcək. Sən isə onun hesabı ilə səni qarşılayacaq ahirətdə qarşı-qarşı gələsən. Artıq hesabını verəcəksən, əməl olmayacaq. O əməl etdiyin dünya isə getdi. Qazandığı nə etmirsənsə o dünyada etmirsən, amma dünya getdi, əlində qaldı boş. Sən nə ilə qaldın? Hesabla. Etdiyin əməllərin haqqı hesabı ilə ahirətdə qarşılaşacaqsan. Görünə gözəl Əli radiyallahu anhu bunu izah eləyir. Bu birinci. Deməli, birinci əlaməti odur ki, salamat qəlbin əlamətlərindən o qəlb dünya sevgisindən boşdur. O demək deyil, sən əlində heç də olmalı deyil. Sən fəqir olmalısan, kasıb olmalısan, bu o mənada deyil. Sən imkanlı da ola bilərsən, zəngin də ola bilərsən, kasıb da ola bilərsən. Bu fərq etmir. Qəlbin o şeydən boş olmalıdır. Ola bilər ki, bir insan zəngin olsun, amma qəlbi dünya sevgisindən boş olsun. Dünyaya bağlanmaz. Amma ola bilər ki, bir insan kasıb olsun, qəlbi dünya sevgisi ilə dolu olsun. Əli boşdur, amma qəlbi dünya sevgisi ilə dolu. Burada bildiniz, məsələ nədir? Yəni, bir insanın zəngin və ya kasıb olmasından getmir burada söhbət. Qəlbdədir məsələ. Əsl qəlb. Bəli, yəni, əlində olmağının sənə zərəri yoxdur. Qəlbində olmağının isə sənə zərəri var. Qəlbin dünya sevgisindən boş olmalıdır. Bu, birinci əlamət. Salamat qəlbin əlamətlərindən ikincisi, o qul Allaha olan asiliklərdən uzaq qalmağa çalışmalıdır. Çalışmalıdır ki, haram işlərdən uzaq dursun. Əgər bir insan görürsən ki, harada günah var, oradan qaçır. Bu, salamat qəlbin əlamətidir. Necə ki, Allah Azza və Cəllə Ənkəbus surəsi 69-cu ayəsində buyurur ki, وَالَّذِينَ جَاهَدُوا ف۪ينَا لَنَهْدِيَنَّهُمْ سُبُلَنَا وَإِنَّ اللّٰهَ لَمَعَ الْمُحْسِنِينَ Uğrumuzda çalışanları mütləq öz yolumuza yönəldəcəyik. Uğrumuzda çalışanları mütləq öz yolumuza yönəldəcəyik. Şübhəsiz ki, Allah mühsinlərlə birgədir. Bu ikinci, deməli, salamat qəlbin əlamətlərlə ikincisi, o insan, o salamat qəlbin sahibi insan ancaq baxsan ki, günahlardan qaçır, asiliklərdən çalışır ki, uzaq dursun. Yoxsa mənim qəlbim təmiz deməklə deyil də, yəni. Oturubdur məsəl üçün, asilik, içki içirdir, mənim qəlbim salamat. Salamat qəlbin əlamətləri var, yəni. Biz onu, bax, buradan bilirik. 3. Salamat qəlbin əlamətlərindən. Salamat qəlbin əlamətlərindən biri odur ki, o əməlin özünə yox, əməlin səhihinə daha çox fikir verir. Hə
həmən o əməldəki ixlasına və Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsində uyğunluğuna daha çox fikir verir. Və eyni zamanda Allah Azza və Cəllənin onun üzərində nə qədər minnəti olduğunu dərk edir, düşünür. Və bunun qarşılığında nə qədər Allaha qarşı təqsirkar olduğunu, Allahın bu nemətlərindən, bu nemətləri qarşılığında nə qədər az əməl etdiyini başa düşür. Əməlin səhihliyinə fikir verir. Əməlin özünə yox, əməlin özündən çox səhihliyinə fikir verir. Ki, görüm, bəli, yəni ki, Allah tərəfindən qəbul olunan əməl olacaqmı bu? Və eyni zamanda Allahın ona verdiyi nemətlər qarşılığında özünün nə qədər təqsirkar olduğunu düşünür. Və beləcə onda təvazökarlıq yaranır, düzdür? Bax, möminə yaraşan deyir budur. O çalışmalıdır, qəlbini deyir, islah etsin, qəlbinə diqqət ayırsın, qəlbini təmizləməyə çalışsın. Qəlbinin pak olmasına çalışsın. Və bu haqda da deyir, gözəl bir dua var. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, duaların birində Allahummə əti nəfsi təqvəhə və zəkkihə və əntə xayru mən zəkkəhə əntə vəliyyuhə və məuləhə. Allahım, mənim nəfsimə deyir, mənim qəlbimə öz təqvasını ver. Onu təmizlə, sən təmizləyənlərin ən xeyirlisisən. Yəni, qəlbimi təmizlə, sən təmizləyənlərin ən xeyirlisisən. Sən onun məulasısan, dostusan, himayəçisisən. Həmçinin başqa bir hədisdə deyir, Peyğəmbər sallallahu aleyhi ve deyir ki, Şəddəd ibn Avs, radiyallahu anhüya, görün nə deyir. İdə iqtənəzən nəsü dənənirə və dərahimə və iqtənizu həuləyl kəlimət. İnsanlar dirhəm və dinar yığdığı zaman, yəni gümüş, qızıl yığdığı zaman, gümüş, qızıl pullar, siz deyir, bu dörd kəliməni deyir, yığın. Fikir ver. Onlar deyir, qızıl, gümüş yığanda deyir, siz bu dörd kəliməni deyir, yığın. Allahümme inni əsəlükə səbətə fil əmr. Allahım, işlərdə, əmrlərdə səndən sabitlik istəyirəm. Vəl əzimətə alə rüşd. Doğru yolda əzimkarlıq istəyirəm. Və əsəlükə mucibəti rəhmətikə və əzəimə məğfirətik. O işlər ki, sənin rəhmətivi cəlb eləyir, sənin məğfirətivi vacib eləyir, onları istəyirəm. Və əsəlükə şükrə nimətikə və xüsnə ibadətik. Mən səndən sənin neymətinə şükr etməyi və sənə gözəl bir şəkildə ibadət etməyi istəyirəm. Və əsəlükə qalbən səlimən və lisənən sadiqa. Mən səndən salamat bir qəlb və doğru danışan bir dil istəyirəm. Və əsəlükə min xeyri mə tə'ləm. Sənin bildiyin bütün xeyirləri səndən istəyirəm. Və əsəlükə min xeyri mə tə'ləm. Bildiyin xeyirləri səndən istəyirəm. Və əuzu bikə min şərri mə tə'ləm. Və bildiyin şərlərdən də sənə sığınıram. Və əstəğfirukə limə tə'ləmu innəkə əntə əlləmul qüyub. Sən həqiqətən qeybləri bilənsən, mən sənin bildiyin hər bir şeydən səndən bağışlanma diləyirəm, bağışlanmağı istəyirəm. Bu da əzəmətli bir hədisdir, baxın. Qardaşlar, deyir, insanlar dirhəm və dinar yığdığı zaman qızıl gümüş, siz də bunları deyir, çoxaldın. Allah bizləri də müvəffəq eləsin. Baxın, qardaşlar, gördüyünüz kimi bu hədislər ona dəlalət edir ki, İnsan qəlbinə böyük əhəmiyyət verməlidir. Onun salamat qalmasına, onu imar etməsinə, onu səhihləşdirməsinə, doğrulamasına, təmizləməyə nə etməlidir? İnayət etməlidir. Diqqət göstərməlidir. Çünki o nədir? Əsildir. Qəlb əsildir. Əzaların nə idi? Şahıdır. Ona görə çalışmalıyıq ki, biz də qəlbimizin üzərində çalışaq. Onu dildə deyil, həqiqətdə təmizliyə çıxaraq. Allah subhanahu taala bizləri müvəffəq etsin. Bütün günahlardan, şirklərdən, asiliklərdən, bidətlərdən qəlbimizi salamat saxlamağa bizləri müvəffəq etsin. Allahümə amin. Və subhanəkə Allahümə bihamdik. Və əşhədu ən la ilahə illə ənt. Əstəğfirukə və atubu iləyk.